Özünü dərk nədir? Çox sadə bunun tərifini verə bilərik. Bəzən biz sadə həqiqətləri qəlizləşdiririk, ilişib qalırıq elə onun içində tərifinin içində. Emosional zəka, kitabın adı belədir. Emosional zəka insanda formalaşmaq üçün özünü dərk lazımdır. Necə? Məsələn, mən əsəbiyəm. İstəyirəm ki, Bu xüsusiyyətdən qutaram. Sevmirəm bu xüsusiyyətimi. Hamını incidir mənim aqressiv olmağım, əsəbi olmağım. İndi bunu tərk etmək üçün bilincə addım nədi? Goleman deyir. Deyir, birinci addım budur. Mən dərk etdim ki, mən aqressivəm. Mən dərk etdim ki, mən əsəbiyəm. Bir adam ki, hələ əsəbi olmağımı, aqressiv olmağını dərk etmiyib, qəbul etmiyib, düşünmüyüb, onu necə tərk eləyəcək. Mən maşın almamışam. Dostlardan bəziləri mənə deyir ki, bizim imkanımız da var, amma maşın almırıq. Görəsən niyə? Deyirəm çünki çünki maşın almağı düşünmürsən. İndi burada o qədər vacib məqamlar var. Mən özümü dərk eləyirəm. Ramiz Rəşad deyir: Yoğurdum, yaptım özümü, doğradım, çaptdım özümü, nə yaxşı taptdım özümü. Böyürümdən keçib getmədim. İndi özünü dərk budur. Konsentrasiyə ilə özünə, sakit bir otaqda, səs-küy olmasın. Özünü düşün. Bax, özünü dərc budur. Dəliiz bir şey deyil. Bunu hammı edə bilər. Hətta mən də yerdim ki, 12-13 yaşında yeniyetmələr də bunu bacarar. Mən təkcə özüm üçün yaşayıram, yoxsa cəmiyyətə də mənim bir faydam dəyməliydi. Mənim ümumiyyətlə yaşam fəlsəfəm nədir? Çox sadə suallardır bir 5-10 dənə sualdır. Onu öz, özümüzə verək. Ondan sonra mübarək nəticələrdən biri özünə inamdır. İnsan özünü dərk edib tapandan sonra görür ki, nə boyda potensialı varmış. Bir çox hallarda insanlar özlərini kiçik görürlər. Özünü böyük görmək pisdir, lovğalığı pisdir. Amma əksi də pisdir. Sən öz potensialını kiçik görəsən, bu da pisdir. Bu da insanda özünə inamı azaldır. Deyirlər ki, Falanışı görə bilirsən? Yox he, yox ya, mən bacarmaram onu. Niyə görə özünü bu qədər kiçik hesab eləyirsən? Ətəzəmə annəkət cirmun səğir həzətəliyə istinad eləyirlər bu şeir misralarıdır. Elə bilirsən ki, balaca bir varlıqsan, və fikən qəbul alamul əkbər. Səndə böyük bir dünya açıb. Və entel kitabul mubinul lazibəhrufihi yəzharul muzmaru. Sən insana deyirə, sən o aşar kitabsan ki onun hərfləri ilə gizlində qalanlar aşkara çıxır. İnsan böyük varlıqdır. Özünü dərk, özünü dərk budur.